Riyaziyata aid bütün mövzuları, tapşırıqları YouTube kanalımıza abunə olun, izləyin, öyrənin. Salam əziz və hörmətli izləyicilər. Bu video dərsimizdə 9-cu siniflərinin buraxılış imtahanının ikinci mərhələsinə aid tapşırıqları həll edəcəyik. Birdən başlayaq doğru bərabərliyi göstərin. A, B, C, E variantları verilib. 7/5 5/7 bunlar ola bilməz. 1/4 1/16 bunları eyni məxrəcə gətsək bu 16/4 olar. 16/4 16/1-ə bərabər olmaz. 1/2 8/4. 8-i 2-yə, 4-ə ixtisar etsək bura düşəcək 1, bura düşəcək 2. Yəni C bəndində 1/2 = 1/2 şərti ödəndiyi üçün birinci sualın cavabı C. 2-ci tapşırığımız. A + 3 = 8 olarsa 5A-nı tapın. A + 3-ü götürüb ayrıca həll edək. A + 3 = 8. A = 8-i yazırıq. 3 digər tərəfə keçəndə -3. A = 5. 5A-nı tapın deyir. 5A = 5 vur A-nın dəyərinə 5 qoyuruq = 25. D bəndə. Nömrə 3. x + 3 / 2 = 5 tənliyini həll edim. Bunun sağ və sol tərəfini 2-yə vuraq. 2-yə vuraq ki, bu kəsrdən azad olsun. 2-yə vuranda burda 2 ilə 2 ixtisar gedir, qalır x + 3 = 5-i 2-yə vuranda eləyir 10. x = 10-u yazırıq, 3-ü gətirib keçəndə -3, x = 7. Bunun cavabı C bəndə. 4-cü tapşırıqda müəyyən anlaşılmazlıq var. Ona görə nətirilmişəm çapda anlaşılmazlıq yaranmışdı funksiya ilə bağlıdır. 5-ə baxırıq. Ordinat oxuna nəzərən 2 5 nöqtəsinə simmetrik olan nöqtəni tapın. Xəmatik quraq koordinat oxlarını. 2 5 nöqtəsi 2 düşür. Bura 5-də düşür. Təqribən 1 2 3 4 5 bura. 2 5 nöqtəsi düşür bura. 2 5. Bu A nöqtəsi olsun. Ordina oxuna nəzərən, ordina oxu y oxududur. X oxu apsis oxudur. Ordina oxuna nəzərən simmetrik deyəndə bu iki vahid isə, iki vahid gəlməldi bu yana. 1 2. Iki. Bu 2d isə, bu 5d isə, bu 2c bura mənfi düşəcək. Bu yolla gəlirib, bu da olsun A'. -şirik. Bunun nöqtənin koordinatlarını tapın. Bu nöqtənin koordinatları -2 5. -2 5 D variantı. Deməli, ordinat oxuna görə nəzərə alın ayə simmetrik açilir -2 5 nöqtəsi. 6-cı tapşırıq. A bərabərdir çoxluq içərisində 1 3 11 12 13 çoxluğu üçün hansı təklif doğru deyil? Doğru olmayan 11 daxildir A. Daxildir, bu doğrudur. 1 daxildir A. 1 də daxildir A, bu da doğrudur. Doğru olmayanı soruşur. 12 daxildir A. Bu da doğrudur. 12-yə daxildir. 2 da daxildir. A. 2-yə baxarıq. 2, 2 yoxdur. Doğru olmayan oldu D variantı. Y-yə də baxarıq. 13 daxildir. A 13-də daxildir. Bəli, doğru olmayan D variantdır. 7-ci tapşırıq. Üçbucaq ABCD-də AB = BS, AC = AD, AC = AD. Bu bərabərdir AD-yə bucaq B 50 dərəcə. Bu da 50 dərəcə. Bucaq BAD-ni tapın. BAD bunu soruşur. İndi əvvəlcə B bu bucağı soruşur bizdən. Bu 50 isə AB BS-yə bərabərdirsə bərabər yanış bucaqdır. 180-dən 50-ni çıxıb yarı bölsək bu bucaqlar alınacaq. Deməli 180 - 50 / 2. 180-dən 50-ni çıxsaq əliyəcək 130 / 2 = 65 dərəcə oldu bu bucaq. 65 dərəcə. Bu da 65-dir, bu da 65-dir. Bu bucağı tapa bilərik. Əgər AC = AD-dsə üçbucaq ACD bərabər yoxdur. Çünki AC bərabərdir AD. Bun oturacaq bucaqları bərabərdir. Bu 65-dir, bu da 65-dir. Bu 65, bu 65-sə. Bunu tapmaq üçün 65-nı 65-ə toplayırıq 130. 180-dən 130-u çıxsaq alınacaq eldə bu bucaq. Bu oldu 50. ABC bərabər olsun. Oturacaq bucaqlar bərabərdir. Bu da bütün 65, bu da bütün 65. BAC-də. Əgər BAC 65sə, bucaq BAC - bucaq DAC, bucaq DAC bərabərdir bucaq BAD-ə. İndi BAC, BAC oldu 65. 65 dərəcə. DAC çıxılsın 50 dərəcə bərabərdir. 15 o da bərabərdir bucaq BAD-ə. BAD oldu, bizdən BAD-ni soruşur 15 dərəcə. Pərimetri 48 sm, tərəflərindən biri 9 sm olan düzbucağın o bir tərəfini tapın. Pərimetri 48, tərəflərindən biri 9. Ağar pəni yarı pərimetri yarı bölsək 8-i yarı bölsə 24. 24 eni ilə uzunluğun cəmidir. Tərəflərindən biri 9dursa, 24-dən 9-u çıxsaq digər tərəf alınacaq. 24-dən 9 çıxsaq 15. O bir tərəfini tapdıq. O bir tərəf oldu 15. Deməli, perimetri yarı böldü. P perimetrin yarısı eni ilə uzunluğun cəmidir, 24. Bir tərəfi 9-su, 24-dən 9, 24 9 çıxanda 15 alınır. Bu da b bəndə. Növbəti tapşırığımız 6x bölünsün 25y kvadrati, hələ bölünsün 4a kvadrati bölünsün 15y. Bölmədə kəsrə kəsrlə bölmədi. İkinci kəsri tərsinə çeviririk. Surət məxrəcə, məxrəc surətə. Bunu yazaq birinci kəsri 6x bölünsün 25y kvadrati vurulsun 15y yığı çıxır surətə 4a kvadrata gəlir məxrəcə. İndi ixtisarlara apara bilərik. 25-nə 15 gedər ixtisar 5-ə, bura düşər 3, bura düşər 5. 4-lə 6 gedər ixtisar. 2-yə gedər, bura düşər 2, bura düşər 3. y kvadratı ilə y gedər, y gedər burdan, burada kvadratın üstündən xətcəkərək burada qalar y, y, y burada a kvadratı qaldı. Deməli olar 3-ü 3-ə vuranda 3-ü 3, 3 e 9. Burada kaldı 2 tane x, x kvadratı 9. Burada x kvadratıdır. Burada y a kvadratı. Y vurulsun a'nın kvadratı. Burada çapta a varyantı düşmüyor. B, C, D, Y. Ola ki burada a'dadır. Dəqiq bir də yoxlayaq. 6 x 25 y kvadratı vurulsun 15 x y. 4 a kvadratı. 6 ilə 4 x çarq etdi. Bura 2, bura 3. 25-nə bura 3, bura 5, bura 10 düşdü. Bura y qaldı, 1 a kvadratı qaldı, burada da x kvadratı. Deməli cavab oldu aydın yazsaq 9 x kvadratı y vurulsun a-nın kvadratı. Burada a variantı düşməyibdi. Çapda nəsə y, d, c, b, burada a variantı ola bilər. Bax budur cavab. Doğru cavab budur. Bunlar nə b, nə c, nə d, nə də e buna uyğun deyil. Bunlar deyəndə A variantı ola bilər. Bilmirəm A-da da gəlir çapda. Düzbucağın təpəsindən çıxan şüa onu iki hissə, iki bucağa ayırır. Bucaqlardan biri 30 dərəcə olarsa, digər bucağı tapın. Düzbucaqtdır. Təpədən çıxan şüa bir bucaq 30-dur. 30-sa bunu tapmaq üçün 90-dan 30 dərəcəni çıxırıq 60 dərəcə. Cavab 60 dərəcə, D variantı. Növbəti misalımız 6.3 bölünsün 3 - 2.2 bölünsün 2. Əməllər ardıcılığında birinci bölməni yerinə yetirməliyik. Sonra bu bölməndən burdan bunu çıxmalıyıq. 6.3 üçə böləndə 2.1 çıxılsın 2.2-ni 2-yə böləndə 1.1. 2.1-dən də 1.1 çıxanda qalır 1. Cavab C variantı. 18-in 6da 1 hissəsini tapın. Bu o deməkdir 18 vurulsun 1/6. 18-dən 6 ixtisar gedir, bura düşür 3. Bərabərdir 3. 3 y variantı. 13. i - y = 4 olarsa x y kvadratı + 2xy = 20 bərabərliyinə xy hasilini tapın. i - y-nin yerinə 4-ü qoyaq. Bunun yerinə bu 4-ü yazaq. x minus x'in yine 4'ü yazsak 4'ün kvadratı plus 2 y beraberdir 20. 2 x y beraberdir 20. 4'ün kvadratı 16. Digər tarafa geçen minus 16. 2 x y beraberdir 4'e y de beraberdir 4'ü 2'ye bölse 2. bizden x y'i soruşurdu. x y'i de beraberdir 2. D bende. 98 İki əsberdə 98-dən kiçikdir 102-yə bərabər sizə deyən ədədlərin cəmlini tapın. 98-dən böyük 99 + 100 + 101 102-yə aid deyil. 101-lə 99 200, 200-lə də 100 300. 101 200, 200-lə 100 300 bərabərdir 300 A bəndə. Aygünün 8 manat pulu var. O pulun 50%-nə bir kitab aldı. Bu kitab neçə manatdır? 8-in 50%-ni tapmalıyıq. 8-i 50-yə vurub 100-ə bölmək və ya xot birbaşa 50% yarısı deməkdir. Yarısı da 8-in yarısı 4-dür. Burdan da ala bilərsiz. Hər ikisindən bir sıfırı siləyirik. 8-i 5-ə vuraanda 40 böl 10 o da bərabərdir 4. 50%-i birbaşa tapa bilərsiz. 50% yarısı deməkdir. 8-in yarısı 4 manat. B bəndi. 16. x + y = 1 və 2x - 2y = 8 tənliklərinin qrafiklərinin kəsişmə nöqtəsinin koordinatlarını tapın. Bunların koordinatlarını tapmaq üçün kəsişmə nöqtəsinin koordinatları x hər ikisi üçün eyni x və y ödəməlidir. Bunun üçün bunlar sistemdə yazırıq. x + y = 1, 3x - 2y = 8. Bunu etməyin, həll etməyin asan yol toplama su ilə. Bunun hər bir həddini 2-yə vuraq yuxarıdakı tənliyin. 2-yə vuranda 2x + 2y = 2, 3x - 2y = 8. Burdan da alınır ki, bunlar alt-alta toplasaq y-lər gedir, 2x + 5x = 8 + 2 10. Burdan da yazaq y-ə y = 1 - x. x oyna keçəndə 1 - buradan da alınır ki, x = 5x 10dursa x 2, y də bərabərdir 1 - 2-yaradı -1. Deməli, birinci x-ın qiyməti yazılır 2, -1. 2 -1 B variantı x² bərabərdir bir kiçik üç olduqda x + 1² kök altında + kök altında x - 3² ifadəsini sadələşdirərim. x 1-nə 3 arasında 2-ni götürək. 2 - 1 və ya 1-nə 3 arasında istənilən ədəd müsbət verəcək. x - 1 ifadəsi müsbətdir. Ona görə x - 1-in kvadratından x - 1 olduğu kimi çıxacaq. bərabərdir x - 1 üstə gəlsin. Bura da bərabərdi yazaq. x - 3² 3 veya 3'ün 3'ten balaca 2 götürək. 2 minus 3 eləyəcək mənfi 2 minus 3 1 onda 5 3 eləyəcək mənfi ədəd. Mənfi olduğu üçün, hesabı kökü olduğu için həmin mənfi karşısına bir dənə mənfi yazmalıyıq ki, müsbət ədədə çevrilsin. Plus olur, bunu minusa çeviririk. Mənfi ilə çıxır. Mənfi minus, minus 3. O da bərabərdir. minus 1. Burada minus, minus. Mənfini, mənfi ilə mənfiyə vuranda pluss 3. iqis müsbət, iqis mənfi. Bunlar getdi. -1-nə də 3 bərabərdi 2. Bu ifadənin qiyməti B variantı oldu 2. Iki. 2-yə və 5-ə bölünən ədədi göstərim. Bax bu ədəd 2-yə bölünmür. Axırı cüt deyil. Bu ədəd 5-ə bölünmür. Axırı 5-ə bölünməsi ya 0-la qutarmalıdı ya da 5-lə. 5 ilə qutarın ədəd 5'e bölünür, ama 2'ye bölünür. 2'ye bölünmək için cüt ədəd olmalıdır. 2 ilə qutarın ədəd 2'ye bölünür, 5'e bölünür. 5'e qutarın bölünmək için ya 0 ya da 5 ilə qutarmalıdır. Ama 0 ilə qutaran həm 5'e bölünəcək, həm də 2'ye. Cevab A bende. 19. Radiusu 7,5 cm olan dairənin diametrini tapın. Deməli, r er bərabər, er r bərabərdir 7.5 də diametr bərabərdir 2 vur 2 r-ə. O da bərabərdir 2 vursun 7.5 bərabərdir 15. A bəndidir. Diametr radiusun 2 minsinə bərabərdir 15. 20-ci. Bu bərabərsizliyi həll edin. Bu bərabərsizliyi həll etmək ən rahat yolu əvvəlcə bərabərsizlinin hər bir həddini Buraq bunların ortaq məxrəcinə 6-ya. 1-ci ifadəni 6-ya vursaq, 6 ilə 2 ixtisar gedər, qalar 3. 3 vurulsun. y - 1 - 1-i 6-ya vuranda -6 üstə gəlsin. Bunu 6-ya vuranda 6 ilə gedər, qalar 2y - 1. 2y - 1 > 6-ya vurduğumuz üçün müsbət olduğu üçün işarə istiqaməti dəyişmədi. Bu da 6y İndi aşağı bir 3y, minus 3, minus 6, plus 2y, minus 1. 6y kitabı yana keçirək. Minus 6y, böyüktür 1. Buradan 2y, 3y, yani 2y, müsbət 5y. Bu da mənfi 6y. Qaldı bir dənə mənfi y. Lik. Mənfi 3 yana mənfi 6, mənfi 9. Bu mənfi 1. Elədi mənfi 10. Mən minus 10, bu da bu da getdi. Böyükdür 0, -y > 10. Digər tərəfə keçəndə müsbət 10. Hər tərəfini -1-ə bölsək y < -10. Bunu yazsaq əd bərabər ədəd oxu ilə qrafik şəkildə. -10 alınmır. Burada bərabərlik yoxdur. -10 < -10. Deməli, - sonsuzluq -10. -10-u on. da alınmır. - sonsuzluq -10. A bəndə. Bunun həlli mənfi sonsuzluq mənfi 10. Əkob 72 99 vurulsun Əbob 72 99 hesablayım. Bəzi şagirdlər bunu əkobuna hesablayır, bunun əbobuna hesablayır. Sonra əkob əboba vurur. Orda hərsa bir səhvliyə, yanlışlığa yol verəndə həm vaxt gedir. Bunun düsturu var. Əkob a b vurulsun əbob a b bərabərdir. a vurulsun b-yə. Yəni bu ifadə bərabərdir 72 vurulsun 99-a. 72-ni də 99-a vuraq. 9 vur 2 18 bir yadda. 63 64 Yenə də 648. Bunları toplayanda 8, 12 1 yadda, 11 1 yadda 7128 D variantı. Açıq bucaq iki şüa ilə 4 5 9 nisbətində bucaqlara ayrılmışdır. Orta bucağın dərəcə ölçüsünü tapın. Bu açıq bucaq iki şüa ilə. Deməli bu 4k olsun. Bu 5k olsun, bu da 9k olsun. Buların cəmi 180 verməlidir. 4k + 5k + 9k = 180. Açıq bucaq 180 dərəcədir. 18k = 180 dərəcə. k bərabərdir 181, 18 də bərabərdir 180 bölünsün 18-ə 10. Bizə deyir ki, orta bucağın dərəcə ölçüsünü tapın. 4k, 5k, 9k. Ən kiçiyi 4k, ən böyük 9k, ortası 5k-dır. 5k da bərabərdir 5 vursun 10 hə də bərabərdir 50. Cavab e variantı. 23. Koordinat müstəvisində absisi -4-ə bərabər olan nöqtələr harada yerləşir? Bunun üçün koordinat oxunu çəkək. Absisi -4-ə bərabər olan x-i -4. Mənfi -4 Bu onun qrafiki budur. Bu y oxu, bu da x oxu. Deməli -4-dən keçən baxaq görək, -4-dən keçən orodinat oxuna parallel olan, orodinatı -4 olan, yox, orodinatı yox, absisi -4 olan nöqtədən keçən və orodinat oxuna parallel olan düz xətt. Absisi -4 nöqtəsindən keçən və orodinat oxuna, yəni y oxuna parallel olan düz xətt elədi D variantı x kvadratı bərabər 0.9 tənliyinin hansı ədədlər çoxluğunda həlli var? x kvadratı 0.9-sa, x bərabər kök alırıq bir tərəfdən plus - 0. 0.3. 0.3. 0.3 Bu görə hansı ədədlər çoxluğuna? 0-dan fərqli tam ədədlər çoxluğuna, tam ədədlər deyil bu. Natural ədədlər çoxu deyil, tam ədədlər çoxluğunda deyil. İrrasional, irrasional deyil, rational ədədlər çoxu. Bəli, bu rationaldır. 0.3-ün hə müsbət həm mənfi rational ədədlər çoxluğu e variantı. PN ədədi həndəsi silsiləsində B3 = √7 olarsa, onun ilk 5 həddinin hasilini tapın. Bəli bir düstur var. P-N ilk N həddinin hasili bərabərdir. Kök hafta birinci hədd vurulsun. N-ci hədd üstü N. İndi ilk 5 həddi deyirsə P-5 bərabərdir. Kök hafta B-1 vurulsun. B-5 üstü N-də 5. Kök hafta. İndi belə bir, bizə B3 kök hafta 7. B1 vurulsun B5 Beraberdir. B 3-ün kvadratına. Çünki 3ü 2-yə vuran da 6, 1 ilə 5, 6. Belə bir düstur var. B1 * Bn buların cəmi buların hasilinə bərabər olmalıdır. B, B3 nəcədir? B3 kök altında 7, o da bərabərdir. B3 kök altında 7-sə kök altında 7-nin kvadratı bərabərdir 7. Deməli B1 * B5-in yerinə 7-ni yaza bilərik. P5 bərabərdir kök altında b1 vur b5 belədi 7. 7 üs 5 p5 ilk 5 həddinin hasilidir deməkdir. P, o da bərabərdir kök altında 7 üs 4 vurulsun 7. O da bərabərdir 7 üs 4-dən çıxır 7-nin kvadratı. 7-nin kvadratı vurulsun kök altında 7 qalır. O da bərabərdir 49 kök altında 7. 49 kök altında 7-i g variantı. 3 + 7 + 11 + 35 cəmlini tapın. Bu ədədi silsilədir. Hər birə deməli a1 bərabərdir 3-ə, d də bərabərdir. Siz dəfə 7-dən 3 çıxanda 4, 11-dən 7 çıxanda 4. 35-i bilmirik. an bərabərdir 35. Neçənci hədd bilmirik. Belə bir düstur var. Cəmli tapın. Deməli sn bərabərdir a1 Üste gel. A, N bölünsün. 2 vurulsun. N. Biz N'i tapmalıyız. N'i tapmak için bu düsturdan sıfat edeceğiz. A, N beraberdir. A, 1 plus. D vurulsun. N, minus 1. Demek A, N'i bilmirik. A, N 35. 35 beraberdir. A, 1, 3'dü. Üste gelsin. D, 4'dü. 4 Dört vurulsun. N, minus 1. Buradan da alınır ki 3 diğer derece keçəndə. Buna açaq 35 = 3 + 4 - 4-ü 1-ə vuranda 4. Buradan da alınır 4n = 3 ilə -4, -1, -1 də gətiribə keçəndə +1, 35 ilə də 1, 36 n də = 36 / 4 = 9. n oldu 9. İndi buradan tapaq = S'ni tapaq. S lazımdır bizə 9. S burada yazaq. S 9. 9. Do, hədd oldu. E, 35 9. hədddir. Hattı. 9 hədddin cəmi. S 9 bərabərdir. A 1 oldu 3. Plus. A AN A oldu 35. Bölünsün 2. Vurulsun N'de 9. N, S 9. 9. 9. O da bər 3 ilə 35 38 38-i 2-yə böləndə 19 19 vur 9 o da bərabərdir 9, 81 90 100 71 D bəndi. 26 oldu D bəndi 171. Tərəfləri 7 sm, 8 sm, 9 sm. Bu üç bucağın böyük tərəfi qarşıdakı bucağın kosinusunu tapın. Bu şərti görən kimi biz bilməliyik ki, burada kos sin teoremindən istifadə etmək lazımdır. Ən kiçik tərəfi olsun 7, sonra 8, sonra 9. Deməli bizə deyir böyük tərəfin qarısındakı, 9-un qarısındakı. Bu alfa götürək cosus açısı yerime var. Bu 9-un bu tərəfin kvadratı bərabərdir. Digər iki tərəfin kvadratları cəmi çıxılsın bunun buna hasilinin deməli 2 misli vursun aradakı bucağın kosusunu yazırıq. 9-un kvadratı bərabərdir. 7-nin kvadratı + 8-in kvadratı - 2 vursun 7 vursun 8 vursun 9-un qarşısındakı bucaq kosinus alfa İndi bunu aşağı: 81 = 49 + 64 - 7 * 856 56-nı da 2-yə vuranda 112 * cos(α) 81 - 49 + 64 = 113. Bu yana keçəndə -113 = -112 cos(α)-ya 81-dən 113 çıxanda 19 o, era 32 Menfi -32 bərabərdir -112 vurulsun kosinus alfa-ya. Kosinus alfa da bərabərdir mənfinin mənfiyə böləndə müsbət. 32 bölünsün 112. Bu da 16-ya ixtisar gedəndə bura düşəcək 2, bu da düşəcək 7. 7-də 2 kosinus alfa bərabərdir 7/2. 2 bölünsün 7 D varyantı. 6 x kvadratı minus 7 x plus 1 kvadrat 3 ədlisini vuruqlara ayırın. Bunu ayırmaq için diskriminatla tapa bilərik. Başka yol da var. Diskriminatı tapaq. Bunu 0'a beraber götürək. 6 x kvadratı minus 7 x plus 1 beraber de 0. D beraber de. B'nin kvadratı 49. Minus 4 A 4 vursun 6 vursun 1 - i24 bərabərdir i25 i21 bərabərdir -b yəni müsbət 7 plus kök altında i25 kök altında d bölünsün 2a a da 6 2 vursun 6 o da bərabərdir 7 plus 5 bölünsün 12 beraberdir 1. 12 bölünsün 2 1. x 2 beraberdir 7 minus kök 25. Yani 5 bölünsün 12 o da beraberdir. 12'de 7 minus 5 2 beraberdir 6'da 1. Şimdi bunun kaydası belədir. Deməli yani 6 x kvadratı minus 7 x plus 1 beraberdir. 6 vurulsun a vurulsun x minus x 1 x minus 1. x - 1/6 O da bərabərdir. Burda kəsrləndir. 6-nı vuraq bu ifadəni x - 1-i yazaq. 6-nı vuranda x-a eliyəcək 6, -6-nı o 1 bölünsün 6-ya, altı, 1/6-ya vuranda eliyəcək -1. x - 1 6x - 1 6x - 1 6x minus 1, x minus 1. B varyantı. 6x minus 1, x minus 1 oldu. B varyantı. Bu her oldu. B varyantı. 5 minus 3. Hulusun 5 plus 3. Minus 16 ne beraber de. A minus B, A plus B. 5'in kvadratı minus 3'ün kvadratı minus 16. bərabər bərabər 25 - 9 - 16 = 25 - 9 - 16 elədik -25 = 0 25 - 25 = 0 B bəndə 30 Doğru bərabərlik üçün x-ın qiymətini tapın 6x 64 bölünsün x bərabər. Bunu belə yazaq. 64 bölünsün x bərabər 2 vurulsun 4 8. 1-ə vuranda eyni ifadədir. x da bərabərdir. Bölmədirsə bunu buna 64-ü 4-ə bölməliyik. 64 bölünsün 4. x da bərabər 64-ü 4-ə böləndə 16 C variantı a-nın hansı qiymətində ax = 4 tənliyinin kökü natural ədəddir. Deməli a = 4, kökü x, yəni x = 4/a. Tənliyin kökü natural ədəddə olmaq üçün a olmalıdır ya 1 4/1 natural ədəddir, ya 2 4/2 2 natural ədəddir və ya xod 4 4/4 1 1 2 4. x = olmalıdır 1 2 4. D bəndidir. a plus 2b beraberdi c b plus 2a beraberdi d oldukta hansı doğrudur? a minus b beraberdi c minus d'ye. Yazarsak c minus d c minus d beraberliği mi göre c minus d beraberdir. C içine de a plus 2b a plus 2b çıksa d olanda -5 belə görən - mötərzədə olur b+2. O da mənfər ikisinə vurulanda minus -b -2a. -b -2a o da bərabər də olur. 2b-dən b çıxanda b, a-nın -2a elə də -a, b-a. Burada a-bdir, burada b-adır. İkinciyə baxaq. c+d-yə. c+d = toplayaq a+2b + d-ni yazaq. d də b+2a O da beraberdir. A ile 2 3A plus B ile 2B 3B. 3A plus 3B beraber, B, B. C plus D beraber 3A plus 3B. Diğerleri ödemeyecek. B varyantı. 80 adedinin müsbət tam bölenlerinin sayını tapın. Belə bir qayda var. Əvvəlcə 80-i sadə 80 2-yə bölündü, düşdü 40, 40 2-yə bölündü, düşdü 20, 20 2-yə bölündü, düşdü 10, 10 2-yə bölündü, düşdü 5, 5 1. Deməli 80 bərabərdir 2 vurulsun 2 üstü 4, 4 də nə 2, 2 üstü 4 vurulsun 5 üstü 1. Bunun natural tam müsbət tam bölənlərinin sayını tapmaq üçün üstlərin üstünə 1 bir gəlib bir-birinə vurmalıyıq. Bire bir düstur var. Yəni 4 üstə 1 qüvvətlərinin üstünə 1 gəlib, bu da 1dirsə 1 üstə 1. Burada başqa bir ədəd olsaydı, 2 üst, 3 üstü 4 olsaydı, həmin 4-ün üstünə 1i gəlib vuracaq bir-birinə. Burada deyilir 5 vurulsun 2 bərabərdir 10. 10-da tam böləni var. D bəndə. 34. Ən böyük 2 rəqəmli ədədlə ən kiçik 3 rəqəmli ədədin cəmi nəçədir? Ən böyük 2 rəqəmli ədəd 99-dur. Ən kiçik 3 rəqəmli ədədin cəmi nəçədir? Ən kiçik 3 rəqəmli ədəd 100-dur. Ən kiçik 99-dan sonra 100 gəlir. Bunların cəmi 199. 199 D variantı. 35. 8 metr məsafədə 3 metr aralıqla neçə ağac əkmək olar? Tutaq ki bu 8 metr. Burdan bir dənə üç ayıraq. Bir dənə də üç ayıraq. Elədi bu 6 metr. Burda artıq 2 metr qalır. Burda arasını 3 metr məsafə ola bilən bir bu ağac, burda ağac, burda ağac. Bir də biz bərabər tərəfli üçbucaq qura bilərik. Burdan Həm bundan 3 metr məsafədə, həm də bundan 3 metr məsafədə. Deməli 3 3 bu 60 dərəcə düşür. Bir dənə də bunu da 60 60 ayırsaq 60 dərəcə, 60 dərəcə. Burdan da 3 metr olur bərabər tərəfli. Burdan da 3 metr oldu. Bu şərtində ola bilsin, nəsə belə bir anlaşılmazlıq məsələ belə alınır həll olunur məsələ. Sonra burdan 3 metr məsafədə, həm bundan 3 metr, həm də bundan Bu da 3 metr, bu da 3 metr. Bərabər tərəfli olduğu üçün bu da 60 dərəcə. Burdan da 60 dərəcə, 60 dərəcə ayırırıq. Deməli bu da 3 metr, bu da 3 metr, bu da 3 metr. Bu da 60 olur, bu da açmış, bu da 3 metr, bu da 3 metr. Deməli neçə ağac olur burada? Hər biri arasında 3 metr məsafə var. 8 metr məsafədə 1 2 3 4 5 6 7 də ağac əkmək mümkündür. Variant C. 7 ağac əkmək mümkündür. 8 metr məsafədə bu 2 metrdə artıq istifadə oluna bilmir. 3, 3 metr şərtini ödəmir. 3 metr məsafədə 3 metr 8 metr məsafədə 3 metr aralıqla neçə ağac əkmək olar? 7 ağaç. 6 bucaqlı qurmaq şərti ilə. 36. 7 = 5x - 10 tənliyini həll edin. Bunu belə yazaq. 5x - 10, -10 = 7. 5x = 7. 10 digər tərəfə keçəndə plussun. 5x = 17. x = 17 / 5. O da bərabərdir 3 tam 2/5. O da bərabərdir. 2-ni 5-ə böləndə 3 tam 0.4. Cavab müsbət 3 tam 0.4. C variantı. 37. 65024 ədədini minlik yerə qədər yuvarlaqlaştırdı. Aşağıdakılardan hansı alınar? Minlik yerə qədər təklik, onluq yazıq rəqəmə əvəzə 6524. Təklik, onluq, yüzlük bizə minlik yerə qədərdir. Bura qədər yuvarlaqlaşdıranda bundan əvvəlki ədəd 5 olduğu üçün 5-i atanda 5-ə bərabər, 5-dən böyük olduqda yuvarlaqlaşdırdıqda bu ədədin üzərinə 1 gəlir. Demək 5 olduğu üçün üstünə 1 gələcək, eləyəcək 7000. Variant P variantı. Modul ig bərabərdir 8 təyininin köklərinin cəmini tapın. Modul ig bərabərdir 8sə ig bərabərdir 8 İ digə sıfır aldım -8. -8-in də modulu 8, müsbət 8-də. Kökləri cəmi S -8 + 8 = 0. Variant elədi C. 39. Ortak vuruğu mötərizə xaricinə çıxarım. Bərabərdir. Burada dəyişənlərdə ortaq vuruq yoxdur. Burada 6, 12, 18-də 6 6'da. Burada 6x'den altı 6'nı çıkaran da kalır x. Burada kalır 6'nı çıkaran da 2y. 6'nı çıkaran da 3z. 6 vurursun. x plus 2y plus 3z. Oldu b bende x plus 2y plus 3z. b bendi. <Sessizlik> Kendini həll halledin. 6 x Plus +4 bərabərdir. Vuruq başlığı 7x + 7-nin 9-a vuranda 63. 6x 7x bu tərəfə keçiririk. -7x = 63. 4-ü digər tərəfə keçirəndə 63 söz yerində müsbət qaldı. 4 digər tərəfə keçəndə -4. Burada -x = 59 x = -59 cavab b - 59 41. Perimetri 80 sm otur olan kvadratın sahəsini tapın. Perimetri 80-sə kvadratın. Deməli 4-ə böləndə bir tərəfinə olacaq. 80 bölünsün 4 bərabərdir 20. Bir tərəfi 20. Sahəsini tapın. S bərabərdir A kvadratı tərəf tərəfə vurulur, yəni e 20-nin kvadratı o da bərabərdir e 20 vur e 20 400. Santimetrənin kvadratı 400 santimetrənin kvadratı A bəndidir. 42 Modu da -4.5 bölünsün modu da -0.9 + məqamod da -3 ifadəsinin qiymətini tapın. Burada mənfi 4.5-in modulu 4.5 bölünsün mənfi 0.9-un modulu 0.9 plus mənfi 2-nin modulu 3 2-nin 3 burada arasında işarəni düşməyibdi vurma mı bölməmi bunu baxarıq indi burada arada düşmü vurma ola bilər vurulsun 2 o da bərabərdir 4.5-i 0.9-a bölməyəcəm. Hər birini 10-a vururuq. Bunu da 10-a vururuq. Bunu da 45 böl 9 deməkdir. 45 böl 9. Eləcə 5. Burda cavabdan görürük ki, bölmə olacaq burada. 3 x 2 = 6, 6 x 5 = 30, 11 də var. Bilmirəm burada vurmamı, bölməmi. Bunu özünüz baxarsınız. Çaq ki, bu bölmədir. Vurmadır düşməyəndə vurma ola bilər. 3 vurulsun 2 elədi 6, 6 beşlə də 6 elədi 11. Əgər burada vurma olsaydı eliyəcək 11. Düşmür burada. Bölmə olsaydı 3 bölü 2 1.5, 5 ilə 1.5 6.5 gəldiyəsi idi. Biz vurma halında götürdük, vurmalı ilə 11 elədi. D bəndə. 400 ədədi 4, 3, 12 nispetinde təs mütənasib hissələrə bölünmüşdür. Bu ədədi tapın. Deməli, belə yazırıq. Bu 1 bölünsün 4, 1 bölünsün 3, 1 bölünsün 12 nisbətində bölünübdür. Bunları K-ya vurub, mütənasibliyə K olsa 4 1 K plus 3-də 1 K plus 12 1 K beraberdi 400. Bunlar ortaq məxrəcə gətcsək 12-də bura 3k + 12-də 4-ə vurduq hər tərəfini 4k + 12-də 1k bərabərdir 400 eləyir 12-də 3-nə 4 7 7-nə 1 8k bərabərdir 400 k da bərabərdir 400 vurulsun bunun tərsi vurulsun 8-də 12 o da bərabər 4-dən 8 ixtisar gedib düşür 50 50-ni də 12-yə 50 düşür. 50'ni de 12'ye vuranda da 300. K oldu. 300. 50'ni de 12'ye vuran da 600. Şimdi tabak 4'te 1 K'nı. 4'te 1 K beraberdi. 4'te 1 vurulsun. 600. Beraberdi. 150. Bir adetimiz 150. Sonra 3'te 1 K. 3'te 1 K beraber 3'te 1 vurulsun 600. 3'ü 600'e 200. Bir adetimiz 200. Birini burada yazaq. 12'de 1K. 12'de 1K, de burada yazak. 12'de 1 K. 12'de 1 K beraber 12'de 1 vurulsun. 600 beraber 50. Bir adetimiz de 50. Demek 150, 250, B variantı. 6x vurulsun 4y vurulsun 3z bir ədisinin əmsalını tapın. Əmsalını tapmaq için əmsallar bir-birinə vurulur. İşarə də mənfi olduğu için bir dənə mənfi olduğu için işarəsi mənfi 6 vur, 4 vurulsun 3. O da beraberdir. Mənfi 6'ını 4 vuran da 24, 24'ü 3'e vuran da 72. Mənfi 72 əmsal. A bende. Qatar şəhərlər arasındakı məsafəni 60 km/saat sürətlə 4 saatda gedərsə, 40 km/saat sürətlə həm məsafəni nə qədər saatda gedər? 60 km/saat sürətlə 4 saatda. 40 km/saat sürətlə x saatda. İndi baxaq, bu tərs mütənasibdir, düz mütənasibmi? 60-la 4 saatda gedirsə, Qırxla sürət azalsa daha çox vaxta gedəcək. Sürət azaldı, zaman çoxaldı. Bu təsn müntəsis. Bura qarşı-qarşıya bir-birinə vura bilərik. Bu istiqamətdə vurub bərabər götürə bilərik. Yazırıq. 40 vurulsun x, 40 vurulsun y bərabərdir 60 vurulsun 4-ə. X da bərabərdir 60 vurulsun 4 40 gəlir məxrəcə sıfırlar getdi, dördlər getdi bərabərdir 6 saata. X oldu 6 saat. Cavab C variantı. 3 müxtəlif 3 rəqəmli ədədin cəmi 1000 olarsa, onlardan böyüyü ən çoxu nəçə ola bilər? Ən böyük olmaq üçün digər 2 ədəd ən kiçik olmalıdır. 3 rəqəmli ədədlərdən ən kiçiyi 100dur, ən kiçiyi. Ondan sonraki 101dir. Bunun üstünə ən böyüyü gələ bilər. Bunda artıq bunları toplayanda yerdə qala ən böyüyünə yer qaldı. Cəmi də elədi 1000. İndi tapaq 100 ilə 101 201 + x = 1000. x də bərabərdir 1000 - 201. x = 799. Cavab A bəndə. 790 ən böyük 799. Çünki ən böyüyünü tapmaq üçün digər iki ədədi ən kiçiyi minimum götürməli. Ən kiçiyi üç rəqəmli ədəd 100, ondan sonra 101. Üçüncüdə də ən böyük yer qalır 799. 47. 84 ədədinin natural bölənlərinin sayını tapın. Bununla əvvəlləmişlik bu nöyğun misal. 84-ü vuruq-sadə vuruqlara ayırırıq. 84 2 42 2 21 3 7 7 1. İndi bunu vuruqları ayırsaq yazırıq. 84 = 2 2 dəfə 2 üstdə 2 vurulsun 3 üstdə 1 vurulsun 7 üstdə 1. Qüvvətlərin üstünə 1 əlavə edib bir-birinə vururuq. 2 + 1 bu onun üstünə 1 gəldik. Bunun da üstünə 1 gəlirik. vurulsun 1 üstdə 1. Bunun üstünə 1 gəldik. O da beraberdir. 3 vurursun 2 vurursun 2. 4 vurursun 3 eledi 12. Natural bölenlerinin sayı olduğu en beraberdir 12. En beraberdir 12. Sayı 12. C bende. 1, 3, 4, 5, 5, 6 adetlerinin medyanını tapın. Bunu medyanını tapmak için artan sırada düzmeliyiz. 1, 3, 4, 5, özü düzülüp artan sırada düzülüp Demə sayına baxıraq. 1 2 3 4 5 6 dənə. 6 dənədirsə 2 burdan çıxırıq, 2 də burdan çıxırıq. Ortada qalan ikisini toplayıb yarı bölürük. Deməli 4 + 5 / 2. Medianı tapanda eləyir 9 / 2 bərabərdir 4.5. 4.5 D variantı. 49. Aşağıdakı bucaqlardan neçəsi kör bucaqdır? 90 dən böyük olan bucaqlar kör bucaqdır. 91, 127 açıq bucaqdır, düz bucaqdır. 2 dənəsi. 91-dən 127. 90 düz bucaqdır, 53 iti bucaqdır. 91-lə 27 cavab A bəndidir. İndi kəs iki dənəsi kör bucaqdır. Düz bucaq təpəsindən çıxan şüa onu 2:7 nisbətində iki bucağa ayırır. Alınan kiçik bucağı tapın. Bu düz bucaq. 2-yəre bölürəm. Bu 2k-dır. Bu 7k-dır. Bizə deyir ki, kiçik bucağı tapın. 2k-nı tapmalıyıq. Bunların cəmi 90-dır. 2k + 7k = 90 dərəcə. 9k = 90. k-da bərabərdir 90/9 10. Kiçik bucaq 2k-dır. 2k = 2K 2 * 10 = 20. Cavab oldu 20 D variantı. Əziz və hörmətli şagirdlər, doqquzuncular. Sizin buraxılış imtahanında bu mövzulara əhad edən tapşırıqların düşməsi ehtimalı olduqca böyükdür. Yəni bunların öhdəsindən gəlsəz imtahanda düşən sualların öhdəsindən gələ biləcəksiz. Sağ olun. Gələn görüşlərdəcə.